Qulaq as oğul. Mən tək özümü fikirləşmirəm. Mənim başım daşdan daşa deyib. Həyat mənə çox şey öyrədib. Tərsliyi bıraq. Mən də cavanlıqda sənin kimiydim. Axırı nə oldu? Kim qiymət verdi? Əvəzində məni vətəndən didərgin saldılar. Tutaq ki, aparıb məni təhvil verdin. Elə bilirsən ki, sənə çox sağ ol deyəcəklər? Yox, ömrüm boyu başva qalxacaqlar, vətən xainin oğlu. Bütün qapılar üzvə bağlanacaq, əskərlikdən qovacaqlar, komsomoldan çıxaracaqlar. Başı bəlaya salarsan oğul. Bilirəm mənim üçün ağır olacaq. Ancaq sənin dediklərinə görə yox. Ona görə ki, sən mənə doğma oğlu ola, yadsan. Tamam yad. Oğlum, inan ki, mən yad deyiləm. Ancaq sürgündə çürümək istəmirəm. Səni ant verirəm ananın qəbrinə. Bəsdir, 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 bəsdir! Oğlum, əgər bilsən mən vətənimi nə qədər sevirəm, onun üçün necə darıxmışam. Bax, bu torpağı o xarabalıqdan evimizin yerindən götürmüşəm. Özümlə aparmaq üçün götürmüşəm. Fərrux! Fərrux! Ha? Sənə nə oldu? Fərrux! Fərrux! Qalx! Qalx mənim balam, qalx! Böyle. Vay atonla. Ölü de diri.